28 min manat, bəli. 28 min verirsən, kupçalı ev verirəm sənə. Kupçalı 28 minə ev var, 3 otaqlı. Yola yaxın məsafədə. Kanalları olan, mətbəx belə olan ev var, yoxdur. Mətbəx çox genişdir. Bir müddətdə yaşayış yoxdur içərisində. Burada bir dənə çox böyük zalı var. Ölçüyə bax, çox genişdir. Yəni kreditdən bir-iki gündə kupçalı ev tapmaq çətin məsələdir. Qiyməti haqqında da məlumat verəcəm sizə. 28 min deməli ödəyəcəksən, opşi qiyməti düşəcək sənə, Wi-Fi-nə kimi var. 28 min ödənişdən ümumi qiymət düşəcək sənə 40 minə. Nə verərlər heç nə. Nəqd amma, nəqd amma 38 minə. Dediski otağı da, aboylar zaten hamısı yerli yerində. Hamam sanuzelin yerin kafeli vurulub. Burada da bir dənə çox geniş yataq otağıdır. Yataq otağının ölçüsü bax belə gəlirdi elə bir. Baxın, çox genişdir də, yəni ölçüyə bax. Qiymət əla, evin özü əla, yerləşmə yeri gözəl. Yəni bugünkü gündə belə kreditdən ev tapmaq çətin məsələdir. Yəni yoxdur. Çıxmır ev. Nə varaq? Kimə deyə dərdinizi? Qapıya qədər şəxsi özünə tikdiyi evdir. Şəxsi tikili ev. Yəni bugünkü gündə bu qiymətə tapmaq çox çətin məsələdir də. Yəni həyəti də var. Həyətdə pitbull var. Mən daha düşmürəm həyətə. Gələndə inşallah özünüz baxarsınız. Yəni baxın, üstdə belədir. Əlaqə saxlayın. Yəni kommunallar var. Hazır köç yaşa, bu qiymətə görə əla variantı var. Sonra satılandan sonra yığmayın ki, niyə vaxtında gəlmədim ya da mən gec gördüm. Vaxt görmüsənsə çıx gəl al, behdən gəl. 10 nəfər qərar verəcəksə, onun da götür gəl. Bu ev məsləhətli evdir. O qiymətə belə ev yoxdur hal-hazırda. Sağ ol.